Salam hörmətli izləyicilərimiz, sizə Xırdalanda düz mərkəzdə icra hakimiyyətinin yanında sürətli qatarın yanında möhtəşəm 3 otaqlı mənzil təqdim etməyə gəlmişik. Mənzilimiz çox mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. Orta mərtəbədə hal-hazırda mənzilimizin zal hissəsini görürsünüz. Belə qəşəng bir qonaq otağımız var. Bütün otaqlar, hörmətli izləyicilərimiz, birinci işıq düşür və gördüyünüz döşəmə parket döşəməsidir. Mətbəx, mətbəxdən balkona çıxış, düz prospektin kənarı və buradan 28 maya da rahat gedib çata biləsiniz. Çünki elektrik qatar binanın yaxınlığından keçir. Giriş qapısını görürsünüz. Giriş qapısından girəndə belə bir dəhlizi var, böyük bir dəhlizi var. Ev yiyəsi dəhlizdə hətta divanda qoyub, çünki çox genişdir. Hamam otağını sizə göstərirəm. Belə bir hamam otağımız var. Gəlin sizə belə göstərim və dəhlizdən də otaqlar paylanır. Sizə qonaq otağını göstərdim. Belə qəşəng səliqəli. Hal-hazırda işıq yanmadığına görə biraz ev qaranlıq düşür. Sadəcə lampoçkaları dəyişmək lazımdır. Yataq otağını görürsünüz. Ev yer çəkəndir, hə, çox havalıdır. Hal-hazırda ev yiyəsi pəncərələri açıb çox qəşəng yer çəkən bir mənzildir və evimizin sizə göstərirəm yataq otağını. Hörmətli izləyicilərimiz, qiymət start 123 min manat təyin olunub. Real alıcı inşallah endirim olacaq. Buyurun, gəlin, baxın. Satışda çox qalmayacaq. Düz Xırdalanın mərkəzi. Bugündən bu qədər, sağ olun.